Təşəkkür edirəm, hörmətli xanım sədər. 1-ci oxunuşda hər iki layihə ilə bağlı geniş məlumat vermişəm. Ümumiyyətdə deyə bilərəm ki, hər iki layihə qanun layihələrinin əsas məqsədi yol hərəkəti və təhlükəsizlik qaydalarının təkmilləşdirilməsidir. Bununla yanaşı bəzi həmkarlarımın rəy və təklifləri olubdur. Etibar müəllimin layihələrdə qanunvericiliyin dili ilə bağlı, lingvistik təkmilləşdirmə ilə bağlı təklifləri, qeydləri, qanunvericilik təşəbbüsü subyektinə çatdırılmış və bununla əlaqədar olaraq inzibati xətalar məcəlləsinin 346-cı maddəsinin qeydində linguistik baxımdan müvafiq təkmilləşdirmə işləri həyata keçirilmişdir. Eyni zamanda bəzi həmkarlarımın piyada keçidləri ilə bağlı, xüsusilə nizaml안mayan piyada keçidlərlə bağlı iradları, narahatlıqları müvafiq qurumlara, aidiyyətli strukturlara çatdırılıbdır. Bununla yanaşı Hüquq Komitəsində də bizim öz həmkarlarımızla müzakirələr olmuşdur və biz artıq həmkarlarımızla bu məsələlərə müzakirə etdiyimizdən peynaricə səsləndirmək istəmirəm. Lakin Qüdrət müəllimin bir qeydi var idi. Avto xuliqanlıq maddəsi ilə bağlı ki, orada ağırlaşdırıcı halda nəzərdə tutdan 60 kilometr yüksək sürəti ə, şəhər içi daxili yollarda 40 kilometr kimi nəzərdə tutulsun. Bunu da mən qanunverici təşəbbüs subyektinə çatdırmışıq, ancaq məqsədə muvafiq hesab edilməyib, növbəti layihələr çərçivəsində nəzərə alına bilər. Çox sağ olun, xahiş edirəm kimin hər hansı bir sualı olarsa, yenidən şifahi və ya yazılı qaydada komitəyə təqdim eləsin, biz də onları birgə müzakirə edə bilərik. Çox sağ olun.